Bütün ermənilər qaçdı Bakıya. Ermənilər Bakıda atamanlıq edirdi. Piyan olub çərşab dartırdılar. Yəni bunların qabağına çıxmağa bu cəmaatın içindən qoçular çıxırdı. Abşeron cəmaatının o kişiləri çıxdı. Seçilmə olanlar idi. Belə Stalin özü elə bir qoçunun bir variantı idi. Qoçuların atı bulurdu. Sallaq Dadaşın gədəsə deyirlər Stalinə. Stalin niyə görə Bakıda nüfuz qazanır? Stalin təmiz Balaxanca danışırdı, lezgici başa düşürdü, Rusça bilirdi, Azərbaycanca bilirdi. Stalin Bakıya gəlir Məmməd Əmini aparmağa. Bütün Bakı kəndlərində fırlanır. Hamısı deyir ki, Stalin mənim atamla, babamla oturub durub falan. Bu hər yerdə fırlanır. Varovskoy zakondur, o birisi de bunlar hamısını Stalin yaradı. Rothschild'in agenti oldu. Ateşkərin yanında samanlıqlar vardı. Güllə atırdı o, küləkli havada. Samanlıq bir sənə də tağlı otağı uzun, çöllük, adam ya bir şey yok. Orada güllə atırdı, gizlənirdi orada. Bakı cəmaatı gizlədirdi o söhbətləri. Bu Qoçu söhbəti belə başlayıb. Bakının kəndi var, Hökməli kəndi. Orada Qoçu Piri adında bir şəxs olub. Bu olub 1820-ci illərdə. O vaxtda ki, Ruslar Azərbaycana, Bakıya hücum edirlər. Bakını alırlar, birinci dəfə 1806, sonra bir də Hüseynqulu xan tezdən istəyir Bakıya qayıtsın, qayıdı, gəlir, ala bilmir Bakını, tezdən qayıdır, məğlub, Türkmençay müqaviləsi, Gülüstan və s. Azərbaycan keçir Rusların ixtiyarına. Və həmən dövrdə Bakı xanlarımız gibi, Mirzə Məhəmməddir, Bakı xanovlardan. Bunlar öz aralarında müqayisə edirlər. Birisi Məştağıda otururdu, biri şəhərdə otururdu. Onun tərəfdarı və Hüseynqulu tərəfdarları tamam fərqli idi. Bu o dövrdə deyəsən bir Hökməli kəndində Qoçu Piri oğlu, onun haqqında rəvayət var. Deyir Bakıya Qobustan tərəfindən bir şəxs gəlir, kimə bir yumruq vursa yıxır və həmən o Qobu tərəfdən deyəndə Qobustan tərəfindən. Mən düşünürəm ki, arxivdə belə bir adam yoxdur. Adı üstündə yalnız bir adam var. Adı da Qoçu Pirioğlu. Maraqlıdır ki, Ruslar, yəni ki o statistikada, kameralini qeydiyyatda yazıb ki, Qoçu Pirioğlu kəndxuda, kəndin hakimi, halbuki bey deyil. Ümumiyyətlə kəndlərə hakim olan beylər olur. Beyzadələr kəndə idarə edir. Yazıb, ona kənd həvalə olunub, kəndi idarə edir. Hökməli kəndini, Biləcərini, bir də Qobunu, 3-4 kəndi o tərəfdən. Rəvayətdə də yazılıb ki, Qobu tərəfdən, yəni Qobustan tərəfindən, o tərəfdən, qərbdən Bakıya gələn bir cavan oğlan, cömertdür, pəhlivandır, heç kəsdən çəkinmir. Qoçudur da, adı Qoçu deyirlər ona. Faktiki olaraq əsl adı elə Qoçu olub. Vaxtları, yəni ki, müharibə vaxtı olub, konflikt vaxtı olub. Bu gəlib Bakıya, yəni göstərib özünü də bir vurub yıxan kimi. Ondan sonra kimi görür bir də ki, bu Qoçudur, yəni ona oxşayır. Yəni Qoçu sözünün əsasında real bir şəxs durub. Hökməliliyi Qoçu Pirioğlu. Qoçuluq sonra necə yaranıb Bakıda? Bir söz, ermənilər Bakıda atamanlıq edirdi. Ermənilər Bakıda atamanlıq edirdi. Müsəlmanlar çəkinirdilər. Çünki Bakı cəmaatı, içəri şəhər cəmaatı, Abşeron cəmaatı 1806, 9, 10-cu illərdə çoxsu qaçırdı Bakıdan. Ya da ki, Abşeron kəndlərinə qayıdırdı, qaçırdı, gizlənirdi. Məştağaya, Suraxanıya, başqa kəndlərə. Ya da İrana qaçırdılar. 20-ci, 28-ci ildə o Ruslar tam Azərbaycan hakim olanda yenə də Bakıdan bir xeyli adam qaçdı. Bu bir tərəfdən. Bir tərəfdən də ermənilər çoxaldı. Bunlar biznesə, ticarətə yaxın durmurdular. Bütün ticarəti vermişlər ermənilərə. Bakı ticarəti. Yəni Bakılılar çəkinirdi, pulunu, varını göstərmirdi. Ona görə ehtiyat edirdi. Həm savad məsələsi var, həm də etibar edildi bu hökumətə. Ermənilər Bakıya hakim olandan sonra bunlar Bakıda ağalıq edirdilər. Ruslar, o birisilər. Yalnız o neft bumu ki inkişaf edir, cəmaat ayılır, görür ki mümkün deyil bir şey.
Yəni mənim heyətim var, torpağım var, mən neft hasilat edirəm. Və xozeynlər varlılar. Görürlər ki, oğurluq da olur, adam oğurluğu var. Stalin özü oğru idi də. Oğru idi, partiya adamı idi. Bunlar özünə axıran götürürlər. Telexranitin deyək də belə, mühafizəçi. Gördü kənddə, misal üçün plan kənddə zirək oğlandı. Cəlb eləyirdi onu ki, sən bu mədənə baxırsan, buradan yandırmasınlar, nefti uğramasınlar. Qoçlar mühafizəçi funksiyasını ifa edirlər. Seçilmə oğlanlar idi. Bacarıqlı, baş kəsən, zirək, vaciblər baş kəsən. Sonra bu inkişaf etdikcə Bakı lotu şəhəri olmuşdu. 1860-65-ci ildə Tiflisdə ermənilər əhalinin hardasa 60-70%-ni təşkil edirlər. Tiflis olmuşdu erməni şəhəri də, mərkəzidir. 1890-da Tiflisdə erməni əhalisi azaldı, düşdü 30%. Neyin hesabına? Bütün ermənilər qaçdı Bakıya. Çörək vardı burada, iş vardı burada. Özü qudururdular, çaşırdılar. İstəyir ruslar, istəyir. Yəni bunların qabağına çıxmağa bu cəmaatın içindən qoçular çıxırdı. Bunların içində oğraşı da vardı. Amma bunlar hamısı arxivdə var. Misal üçün mən onu bilirəm ki, arxivdə erməni əhalisi ruslar. Şəhər qranaçelnikə məktub yazmışdı. O sənədi mən surətini çıxartmadım. Yazmışlar ki, Rus naçalnikına, Господин polismeyster bizi ən xoşumuza gəlməyən, bizə sataşan, bizə ziyan verən qoçulardan Qrajdini, Baku, Şeyx Balayev, Abbas, Dağlı Abbas deyirlər, qoçu, Həcbala, Kərbəlayı Həcbala, qoçu Həcbala qalalı. Bu 3-4 adam yadımda yer atları. Yəni bunları Bakıdan uzaqlaşdıran bunlar xuliqanlıq eləyirlər. Yəni biz mədəni adamıq, biz belə yaşayırıq. Amma belə qoçu çox oldu. Bütün kəndlərdə, Zonada, Sabunçuda. Adil misal üçün qoçu Adil deyirlərmi? Qoçu deyirdi. Adil qaçağıdır. Kürdaxanlı Adil o. Belə biraz başqa təbiətdir. Bunlar müxtəlif. Qoçular sonra yavaş-yavaş mədəndə yer alırdılar, bazarda yer alırdılar, bazar alırdılar. İndi müasir dövrə çevirsək, bunlar sistemə daxil olmuşdular. Bunların arxasında milyoner Xozeyn durmuşdu, Ser Nağıyev, Ser Nobel arxasında durmuşdu. Özü də qoçu arxalı bir adamdı. Qohumları vardı mütləq. Özü cömert olmalıydı. Bir də ki, qohum əqrabası, arxası bir də pul olmalıydı. İndiki zamana deyək belə, türmə, dustaqxana, karamelli fabrikada, eşitmişsən də fabrika. İndiki Nizami Metrosun üzbəyiz binadır, yaşayış evidir. Orada dustaqxana oradaydı. Türməyə düşmək bir şərəf sayılırdı. Çıxanda da bir dənə qazamatı papaq qoyurdu başına, Karakuldan. Qazamatı papaq bilsən də belə yastı. Ondan sonra deyirlər ki, türmədə olmuşam, papağı yastı eləyirdi Karakuldan. Yəni mən türmədən çıxmışam. Türmədə yatmaq şərəf idi. Türmədən çıxanın qabağına qoyun keçirdilər, qurbanlıq, zurna, balabanla. O karamelli fabrikaya gedəndə qohumları fəxrlə gedirdi. Bir fayton tuturdu, bir qazan düyü, bir qazan qara, ağ, qovurma. O işləyən jandarm o qədər yiyib içmişdi ki, deyirdi ki, beli ni xaçu, düyü getirməyin, çornenisi. Özü də o qədər deyir, bığlarını deyib, yağ sayı, yağ tökülürdü bığlarına, jandarm. Türmədə şəkil çəkmək, türmədə nə bilim, risovka, şəkillər var, uşaqlarda var. Əlində zəncir, kandalı, T-abrazni kandalı, qol, 2 qol, 2 ayaq. Oturub ketildə, türmədə tumbuçqın yanında şəkil çəkib. Qoçu vururdu adamı kənddə, aparıb meydini atırdı mədənə, gecə ilə. Deyirdi ki, bu adam mədənə girib. Ona nə qədər iş verdilər? Cərimə yadı ki, 5 il iş verdilər ona. 3 il, katırqa, uzaqbaşı adam olmayanda katırqa 10 il, 15 il. Kimin arxası, pulu vardı, bir də özü zirəkdi, arxası vardı. Bunlar
xod gedirdilər. Qoçulardan deyək, Kəbilə məsələn, Həcbala deyək. Hörmətli nüfuzlu adamıdır. Şəhərdə dükanı vardı, ət dükanı vardı, o birisi dükanı vardı. Bunlar zakazla dişləyirdilər, düşmənçilik deyildilər. Belə Stalin özü elə bir qoçunun bir variantı idi, qoçuların atıb-dururdu. Stalinlə ümumiyyətlə o dövrdən danışan yox idi qorxudan. Yalnız 70-ci illərin axırında yaşlı kişilər başladılar açıq danışmağa. Çünki məsələn, mənim nənəmin dediyinə görə Stalin ateşkanın yanında samanlıqlar vardı. Bu bizim ana tərəfdən babadır. Anamın dayılarının orada güllə atırdı o, küləkli havada. Samanlıq bir sənədə tağlı otaq, uzun, çöllük, adam ya bir şey yok. Orada güllə atırdı, gizlənirdi orada. Stalin niyə görə Bakıda nüfuz qazanır? Stalin təmiz Balaxanca danışırdı, lezgicə başa düşürdü, Rusça bilirdi, Azərbaycanca bilirdi. Niyə? Stalin bu kintolar ki geldi Bakıya, qoçular ondan yarandı. Kintolar geldi Bakıya, xlebni qorutma əsas budur. Biz gəlirik Bakıya çörək üçün. Kintolar nədir? O bazarda maklerlər, alverçi, sonra lotuluq eləyən, fırıldaq eləyən. Gəlirdi misal üçün, deyirdi ki bir ton pendirim var. Alladırdı boş kisələri doldururdu, qumu verirdi ona Tiflis bazarında, Tiflis şeytan bazarında alladırdı. Bunlar gəldilər Bakıda dolanmağa. Bunların qabağını çıxmaq üçün Bakı cəmaatının, Abşeron cəmaatının o kişiləri çıxdı. Bunlar sataşırdılar, oğurluq edirdilər, adam oğurlayırdılar. Məhz o dövrdə qoçular yarandı. Qoçular hələ belə yaranmamışdı. Məhz o dövrdə varlı, imkanlı adamlar, bizimkilər gəlib eləyirlər o zirək adamları ki, yəni gəl, sənə maaş verirəm. Bir də mühafizədə lezgilər işləyirdi. Lezgilər işləyirdi. Bunlar da yeni də silah gezdirmək hələ deyil. Silahı hələ belə imperiya vaxtı dərəbəylik dördü. İmperiya vaxtı silahı kimsə istəyirdi, ona kontrabanda gezdirirdi onu. Gedirdi, misal üçün, anekdot kimi danışmıram, olan şeydir. Bir varlı bir kişi qohumlarını yığır mədən mühafizəsinə. Birinə berdanka verir, birinə nağan verir. Onda tapançalar neydi? Birinci model Lifaşe, sonra Weston Smith, revolver Rus obrazet, Rus obraz. Lifaşe patronu tapılmırdı sonra. Lifaşe Bakavoy, Gilza'nın demir üstünde kapsulu vardı. Ama merkezde olan kapsül o muasir patrondu. Evvelki Lifaşe'nin patronu yukarıdaydı. Yani patron kapsül üstündeydi. Deməli bir qohumuna berdanka verir. Deyir, bu sənin, mədənini qoruyarsan. Səni deməli Nobel mədənidir o birisidir. Mən dəllalam, mən şefəm orada, baş mühafizə. Birinə berdanka verir, birinə nağam, birinə nə bilim nə. Bu yarı deyir, gedib atasına, anasına deyir ki, day mənə berdan verdi. Bəs Qulam Hüseynə lağan verdi, nağan. Bu da sən gedir qardaşına, utanmırsan, uşaq səndən lağan istəyib, sən ona o boyda taxtını vermişsən berdankanı. Yəni hamısı icazə iləndir. O rəsmi qeydiyyatdan keçirdi və mədəndə həmən o uşaq kimisə vururdu kənddə, küçədə, yolda. Onun meydini mütləq yazırdı ki, mədəndən öldürmüşəm onu. Yəni hələ belə dövrdə əlibəylik, yəni hamısı deyir ki, atam vurdu filan kesi vurdular küçədə. Onu gecə ilə aparıb atırlar mədənə. Gəlib deyirlər, mədəndən remen uğrayıb. Şkiv. İndiki şkivlər maşında var da belə nazik. Əvvəlki şkivlər lenti, brezent. Onlar çox qiymətli. Kasıblar ona ayaqqabı tikirdi. Brezentdir, qalın brezent. Bu enində idi şkivlər. Ondan dübəndə tikirdi ayaqqabı. 2 bəndən bağlanan ayaqqabı. Pinəçilər onu kesirdilər, ona ayaqqabı tikirdilər, ondan gezirdilər. Ona idi dübəndi. O remen qiymətli idi. Kasıblar gedib uğrayırdı mədəndən. O vaxtları generatorlar işləyirdi mədəndə. Almaniyadan istehsal olunan, Amerikadan Procter & Gamble, nə bilim nə, müxtəlif şirkətlər vardı. Onların şəkili var məndə. Onların şkivi belə idi, bu enində. Remen 10 metre uzunluğunda. O qiymətli sayılırdı. Yazırdı ki, remeni kəsəndə vurdum onu tüfənglə. Mədən düdə Xozeyin axırana. O yolla, yoxsa elə belə kim istəyirdi bir nağan gezdirə bilmirdi.
Bu Qoçu sözü də ki, məhz o dövrdən başlayır ki, Gürcülər, əsas Gürcü erməniləri, Kinto adı ilə gəlir də Bakı. Bakıda da lotuluq edirlər. Camaat sataşırdılar, piyan olub çərşab dartırdılar, bunları vururdular sonra. Stalin özü oğru idi. Həm partiyaçıydı, həm də ki, avantürist. Bu da o Kintolarla gəlmişdi Bakıya. Bakı cəmaatı gizlədirdi o söhbətləri. Son vaxt atam, mənim qohumlarım, yaşlı adamlar, Stalini görənlər qorxudan danışa bilmirdilər. Bu qorxu onların canında qalmışdı 70-ci. Sonra da 70-dən sonra hamısı qırıldı, getdi də. Stalin Bakıya gəlir Məmməd Əmini aparmağa. Həmin vaxtı Saraylı Dadaş vardı. Məşhur heyvanda qəssabıdır. 10 dənə dükanı vardı Saraylı Dadaş. Şəhərdə Nizami metrosunda o məhəllələr var. Məhəmmədlilər, Saraylılar, məsələn, Balaxanlılar bütün şəhərə yayılıblar. Qoqul, Moqul mərkəz hissəsinə. Burada varlı idilər. Məsələn, Məhəmmədlilər, sonra Noxanlar, Nizami metrosu, Kubinka tərəfdə Saraylılar o tərəflərdə məskunlaşmışlar. Bunlar şəhərə köçürdülər xırda-xırda. Sallaq Dadaşın gədəsi deyirlər Stalinə. Bizim bir tarixçi yazıb ki, Stalin belə, nə bilim, nə. Stalin Qoçuların əlbiridir. Stalin kimə qarşı kim bağlayıbsa onun əvəzini çıxırdı. Stalin bütün Bakı kəndlərində fırlanır. Hamısı deyir ki, Stalin mənim atamla, babamla oturub durub falan. O hər yerdə fırlanıb. Mədənin içində fırlanıb, şantaj eləyib, adam vurmağa. Çünki qohum-qohuma düşmənçilik eləyə bilməzdi o dövrdə. İndi ona görə Stalini qaldırıblar göyə. Varovskoy zakondur, o birisi də bunlar hamısını Stalin yaradıb. Çox şərəfsiz bir, alçaq bir adam olub. Hər sifəti olub. Ay türmədən qaçıb. Bu nağılları televizorda danışırlar, yazırlar. Bayıl türməsindən qaçmaq olardı. Deyilənə görə Stalin Rothschild'in agenti olub. Fiyaletov vardı, İvan Fiyaletov, stansiya vardı. Fiyaletovla bir yerdə bunlar İranlıların arasında təbliğat da aparırdılar. Çar axranısı var, hökuməti, siyasi idarəsi. 300 min həmşəriyi İranlı. İranda agentura yaratmaq üçün Stalin bunların arasında işləyib. Bunu arada dedilər, sonra yığışdırdılar. YouTube'da da vardı, mənbələrdə də vardı. Fiyaletovla bir İranlıların arasında təbliğat aparıb. Təbliğat aparıb ki, yəni siz Rus tərəfinə keçəsiz, agentura hazırlayıb. Həm də ki, mədəndə necə olub? Mədəndə Azərbaycan cəmaatı inqilabı eləməyib. Bakı cəmaatı inqilabda iştirak eləməyib. Bakı kəndlərinin cəmaatı təkdən bir insanlar inqilabda iştirak edib. Yalnız torpağı az olan kəndlər ki var Bakıda, hansı ki torpağı az olub. Onlar inqilabda iştirak ediblər. Bu hərdən bir televizora, yəni kanala, xronikaya çəkirlər. Ay nə bilim, filan kes vurub, öldürdü, filan kes qoçu idi, filan kes beləlidir. Bunları yoxlamaq lazımdır. O nağan ki var, nağan dövrü var, hamısı babamın nağanı vardı, bəs qoçu idi, neydi? Onu bilirsiniz ki, o nağan boş şeydir. Nağandan başqa nağanı gezdirməyə də hələ cəsarət lazımdır. Ermənilər, cuhudlar xüsusən, o inqilab vaxtı skladlardan köhnə silahlar vardı. Smith Wesson, Lefaucheux, bir dənə, 5 dənə, 6 dənə patron gedirdi oraya, gəlib satırdı onu qızıl pula. Sonra çıxırdı aradan. 5 dənə güllə atandan sonra patron tapılmırdı o silah üçün. Olurdu dəmir parçası. O deyir, babamın nağanı vardı. O doluydu hamısında. 18-20-ci ildə kimin biraz belə cəsarəti vardı, hamısı şeydi. Bəziləri deyir ki, bizim kəndin adı nə bilim filanla bağlıdır. Fantastik söhbətlər eləyir. Nə bilim, Suraxanı Suğra xanım sözündəndir. Nağıl danışırlar. Belə şey yoxdur. Suraxanın sözünün mənşəyi gedib, nə bilim, qədmiyə. Cəmaat biraz ayıq olsun da. Heç olmaz hərdən bir keçmişini, nəslini yaddan çıxartmasın. Hərdən desin, zatımız belə idi. Deyir, tutalım atamız olub neyəsə nail.
Ne olub da Naildə bağımız, bostanımız, varımız, qızılımız. Ondan sənə nə fail? Sənin heç nəyin yoxdur. Onların var idi. O vaxtları bir rayonda idim, bir rayonda. Bir kişi dedi mənə ki, yaşlı kişi idi. Dedi, uşağa dedim ki, polis məktəbini qurtardın. Get balaxanaya, suraxanada işləginə, serjant da işləsin onlar. Dedim, dədə niyə? Dedi, əksi onların əvvəldən də qızılı vardı, varlı kəndlərdi. Bax, kəndləri varlı idi. Get orada rüşvətlə, zadla belə dolanarsan. Başqa kəndlərə getmə. Ay getdin, nə bilim, Montinə, nə bilim, nə. Get o kəndlərdə balaca da olsa dolanacaqsan oradan. Həqiqətən də elədir. Cəmaatda olan qızıl, brilyant, nə bilim, nələr, hamısı getdi. İndi cəmaat qalıb, indi cəmaat hamısı nə olub? Bədbəxt olub. Fəlakətdir, narkomaniya, o birisi, bu birisi. Bunlar milletin axırına çıxacaq. Kim necə bacardı başını saxlamalıdır. O ənənəni saxlamalıdır. Ənənəni saxlamaq da hər adamın duxu deyil. Hər adamın o zat dözə bilmir o. Dözə bilmir, sınır. Sən sınır. Onun üçün nə lazımdır? Əqidə. Əqidə də ölür. Əqidə də ki, bu serialla sizin kanala baxıb neysə yəni götürürlər. Əqidə isə Türk serialı ilə o xoş qələmdir, sonra nə bilim o Zaurdur. Yaxşı uşaqlardır. Yaxşı uşaqlardır. Onlarla millət olmayacaq. Mirasla bəlkə bir millət oldu. Amma siz YouTube kanalısınız, səhv eləmirəmsə. Mirasla neysə alına bilər. Xınalıdan gəlmişəm dağdan. İndi pendir azalıb orada. Malqara da azalıb. Heyvan da azalıb. Deyirəm, niyə? Deyir, arvad baxmır iynəyə. Südü sağmaq lazımdır. Arvad deyir, serial başlayıb, qoy qutarsın sonra. Hamı istəyir Qubaya qaçsın. Qubada ev tikək, yaşayıq. Nə pendiri var, nə də ki, o evləri istiləməyə gəlmə deyirlər də. Tak ki, miras, bəlkə miras. Allah sizi ortaya çıxartsın. Televizorda belə bir xod gedən kanal olursunuz. Bəlkə bu millət düzəldi biraz. Millət düzəlib, prosto millət bağlanıb özünə.